Əziz izləyicilər, dünyada və Azərbaycanda baş verən ən son məlumatlardan xəbərdar olmaq üçün kanala abunə olub video haqqında fikirlərinizi bildirməyi unutmayın. Xəbər verdiyimiz kimi Şuşada posta dayanan Azərbaycan hərbçilərinə qumbara ataraq 3 hərbiçimizi yaralayan 1975-ci il təvəllüdlü erməni terrorçu Nurayr Mirzoyan ilə bağlı Azərbaycanın hüquq-mühafizə orqanları tərəfindən hazırda iş üzrə intensiv istintaq əməliyyat tədbirləri aparılır. Terrorçunun Rusiya sülhməramlıları tərəfindən Ermənistan tərəfinə təhvil verilməsi maraq doğurur, həmçinin əsgərlərimizə tərəf qumbara atan terrorçunun əlini qoyub başına və rahat şəkildə yerdə uzanması və Rus sülhməramlılarının da rahat terrorçuya əhəmiyyət verməyərək söhbət etməsi sosial şəbəkələrdə geniş müzakirələrə səbəb olub.